Mənim də qeyri ad oxuma üslubum var. Bəli. Gör mənim repertuarımı bir adam oxuyur, oxumur. Hamı ucuz yola gedir. Tamamilə doğru. Məsələn, gəlsin, oxutar oxusun, ana kör oxusun, sevgili canan oxusun. Nə bilim, Koroğlu'nun ariyasını oxusun, bərbax oxusun. Muğam, hamısı mən ayrı, hamısı bir-birinin təkrarıdır. Amma mənim təkrarım yoxdur. Tamam, nə görkəmdə, nə oxumaqda, nə səsdə, nə tembirdə, nə dostluqda.